Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Bu saatlerde Ermənistan-Azərbaycan sərhədinin müxtəlif istiqamətlərində Ermənistan silahlı qüvvələrinin şəxsi heyətinin və hərbi texnikasının, o cümlədən artilleriya qurğularının və zirehli texnikasının intensiv cəmləşməsi qeyd alınıb. Doğru Az xəbər verir ki, bu barədə Ermənistandakı mənbələrə istinadən sosial şəbəkələrdə məlumat yayılıb. Bildirilib ki, ötən ilin sentyabrından Ermənistan hərbiçilərinin belə fəallığı müşahidə olunmayıb.